creates a wonder because it traces the ways we use the raw materials of the earth to create beauty. Azərbaycanın qədim və zəngin tarixini, mədəniyyətini təbliğ edən yeni layihə ictimaiyyətə təqdim edilib. Heydər Əliyev Fondu və BP şirkətinin birgə tərəfdaşlığı ilə hazırlanan Dünya Xəzinələri Azərbaycan filminin Heydər Əliyev mərkəzində premyerası olub. Bakı, Şuşa, Qobustan və Şəkinin ecazkar və əsrarəngiz tarixini, mədəni xəzinələrini təqdim edən film Azərbaycanın zəngin mədəni irsinin beynəlxalq miqyasda təbliğinə yönəlib. Tədbirdə Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyeva, Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones və ictimaiyyət nümayəndələri iştirak edib. Təqdimat mərasimində çıxış edən BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones ekran əsərinin çox sayda insanın dəstəyi ilə ərsəyə gəldiyini deyib. Gary Jones Azərbaycanın mədəni irsinin bu cür tədqiq olunması və dünya ictimaiyyətinə mükəmməl şəkildə təqdim edilməsində əməyi olan şəxslərə minnətdarlığını bildirib. Azərbaycandakı fəaliyyətimizin 30-cu il dönümündə Azərbaycanın beynəlxalq miqyasda təbliğinə yönələn bu böyük töhfəni verə bilməyimizdən qürur və şərəf duyuruq. Ümid edirik ki, Azərbaycanın dünyanın mədəniyyət xəzinəsinin bir incisi kimi təqdim edən filmdən milyonlarla insan böyük sövq alacaq. Filmin müəllifi, tarixçi, yazıcı, aparıcı və məşhur Dünya Xəzinələri sənədli filmlər silsiləsinin ssenari müəllifi və təqdimatçısı Professor Bethany Hughes'dur. Professor Hughes Azərbaycanın tarixini və mədəniyyətini araşdırmaq və geniş auditoriyanın marağına səbəb olan filmlərindən birini ölkəmizin möcüzəvi mədəniyyət xəzinəsinə həsr etmək üçün 2022-ci ilin iyun ayında Azərbaycana səfər etmiş və çəkilişlər aparmışdı. Mən dünyanın bir sıra yerlərinə gedirəm, hansı ki bu yerlər dünyada insanlar tərəfindən yaradılan ən gözəl məkanlardır. Əlbəttə ki, təbiətin yaratdığı gözəl mənzərəli yerlərə də. Beləliklə, bəşəriyyətin və təbiətin müştərək yaratdığını anlamağa çalışıram. Başa düşməyə çalışıram ki, biz nə üçün yaradıcılıqla məşğul oluruq? Bilirsiniz ki, insanların ən gözəl xüsusiyyətləri əməkdaşlıq, dözümlülükdür və bu mədəniyyətin sülh şəraitində inkişaf etməsinə müsbət təsir edir. Bu bizim filmlərimizlə nail olmağa çalışdığımız əsas amildir. Mən ilk dəfə Azərbaycana 5 il əvvəl gəlmişəm və bir tarixçi kimi buradakı mənzərə məni valeh edib. Buna görə də düşündüm ki, bura qayıtmalıyam və Xəzər dənizi ilə Qafqaz arasında yerləşən bu gözəl məmləkət haqqında daha dərindən araşdırma aparmalıyam. Bu mənim üçün çox həvəsləndirici idi və ümid edirəm ki, filmimi izləyənlər bundan böyük zövq alacaq. Mən Azərbaycanın hər yerinə getdim. İndi Azərbaycanın işğaldan azad olunan yerlərinə getmək istəyirəm. Əsas məqsədim bəşəriyyətin yaratdığı tarixi məkanlara getməkdir. Exceptional for me to get access to places which when I came last time I couldn't go to because there was too much conflict there. Film artıq BBC telekanalı vasitəsilə İpək Yolu və Odlar Yurdu adlanan iki hissədə beynəlxalq ictimaiyyətə çatdırılıb. İpək Yolu adlanan hissənin çəkilişləri Qobustan və Şəkini, Odlar Yurdunun çəkilişləri isə Bakı və Şuşanı əhatə edib. Film Böyük Britaniyanın Sandstone Global Productions şirkəti tərəfindən Bakı Media Mərkəzinin dəstəyi ilə ərsəyə gəlib. Heydər Əliyev Fondu və BP Azərbaycan auditoriyası üçün filmin Azərbaycan və İngilis dillərində 60 dəqiqəlik tam versiyasında hazırlayıb. Filmin yerli telekanallarda yayımı nəzərdə tutulur.